Almaniyanın Degendorf şəhərində qaçqınlar düşərgəsində yaşayan azərbaycanlı Hümayil Məmmədova intihar edib. 1982-ci il təvəllüdlü Hümayil Məmmədova 2 gün öncə dərman içərək özünə qəsd edib. Saxlandığı qaçqın düşərgəsində psixoloji təzyiqlərə, miqrasiya idarəsində ona qarşı münasibətlərə etiraz olaraq bu addım atdığını deyən Məmmədovanı xəstəxanaya çatdırıblar. Lakin onun həyatını xilas etmək mümkün olmayıb. İyulun 21-də xəstəxanada vəfat edib. Medianın məlumatına görə, Məmmədova xəstəxanaya aparılan zaman 9 yaşlı qızının Almaniyada yaşayan bacısına verilməsini xahiş edib. Azərbaycanlılara və ümumiyyətlə digər miqrantlara qarşı milliyyətçi bölgə kimi tanınan aşağı Bavariya əyalətinin mərkəz şəhərindən olan Degendorf şəhərində azərbaycanlılar iyulun 22-sində etiraz aksiyası keçiriblər. Burada ağır xəstəlikdə olan xəstələr, uşaqlar, yaşlılar, burada sosiallar xəstəxana arasında qalır. Xəstəxanaya gedirlər, deyir ki, get sosial təzir ver. Sosial deyir ki, vermir. Sosial pul vermir. Sosial pul vermir. Bu insanlar ağır vəziyyətdədir bu uşaq. Bunun kimi burada 5-6 dənə burada doğur. Bunun vəziyyətində var. Bunun senin altında dəmir var. Üzünün altında dəmir var. Bunun kimi onlarla burada bax insan var ki, xəstələrə baxmırlar. Deyir ki, bunu hissi bu günləni deməyəcəm. Siz qaçqınsınız. Sizin bu ərazidə heç bir şansınız yoxdur. Və bu şəxsində ölmə səbəbi ölkənizdə sizi ölkənizə biz qaytaracaq. Bu şəxs, bu qadının da ölüm səbəbi baxın. Bunu diqqət edin. Bax siz qaçqınsınız. Sizin heç bir şansınız yoxdur. Ölkəniz belə sizə geri qaytaracaq. Nöqtəsinə. Xoşal. Əgər yönün var. Einmal wurde im Arzt war, der Arzt gesagt, dass ihr, wenn ihr Asylant in Bayern sind, dann habt ihr keine Chance. Ya da onun taşı. Okay, dinle. Hasan da lan. Ne yazılı üstündə yazılır. Müdür Bayev. Saatınız aldınız denen saat.